Bugün Türk Ocaklarının 100 yıllık yubileyi ile alakadar toplantı geçirildi. Türkiye ve Azerbaycan'da olan milletvekillerinin ve ictimai nümayəndələrinin katıldığı tədbirdə bildirilib ki, 1912-ci ildə Türk Ocakları yaranarken Əli Bey Hüseynzadə ve diğer Azerbaycanlı mütəfəkkirlərin büyük desteği olub. O da vurgulanıb ki, Osmanlı İmperatorluğunun çətin keçdiyi son illərdə də bu birliğin yaşanmasında Azerbaycanın büyük rolu olub. Məhz buna görə də Türk Ocakları'nın 100 yıllık yubileyi ile alakadar ilk tədbir Azerbaycan'da keçirilir. Qeyd edək ki, Türk Ocakları'nın 100 yıllık yubileyi ile alakadar yubileyi tədbirlərinə martın 13-dən start verilib ve bu ayın 16-sına dək həmin tədbirlər davam etdiriləcək.